təqdim edeyim. Hüseyin Ömer'den terbiz olur. Bura ne için gelmişsiniz? Bura gelmişim şikayet için. Ne şikayet ediyorsunuz? Azadoğlu şirketinde işlemişik. Vulkan Turan yani sahə rəisi olub Vulkan Türk vətəndaşı. Xocalı rayonunda. Xocalı şəhərinin özündə. Sizdə əsas problem nədir? Problem budur ki, bizden qabaq işləyənlər də Azadoğlu şirkəti alladı, pulunu verməyib. Sonra da bizi alladı, işlədi, pulumuzu verməyib. Nə qədər məbləğində pul almalısınız? Mən almalıyam 2484 manat. Neçə ayın puludur? Yani Mart ayından işləmişik, yığıla qaldı. Bize kartla verdiler 400 manat. Ama pulun alışını verdiler. Yani bütün şeylerde belədir şirkətlərdə. Səbəb nə göstərir maaş verməməkdə? Səbəb göstərilir ki, güya Başabatlıq pulu vermir. Hə. Biz də gəldik Başabatlığa şikayət elədik. Başabatlıq Fuat müəllimə 50 min pul ödədi. Keçən ay. Fuat müəllim kimdir? Fuat şirkətin sahibi. Soyadını bilirsiniz? Nömrəsi var, yox. Hə, Azadoğlu gedirlər. Azadoğlu. Bəli, bəli. Maaşlarınızı nə? Səbəb nə göstərilir verməməkdə? Səbəb göstərir ki, güya dövlət vermir, amma fakt dövlət verir. Dövlət verir. Verir. Bununla bağlı hara müraciət Biz eləmisiniz? Başabatlığa şikayət elədik ki, bizim pulumuzu ala bilmirik. Aha. İş şey eləməsin. Bunlar da dedi ki, pulu ödəyəcəksiniz, sizin pulu vuracaq. 50 mini ona ödədilər. 50 min aldı, nə köynəkçilərə vermədi, nə bizə vermədi. Heç kimə pul vermədi. Neçə nəfərdə bu hadisə baş? Köynəli, təzəli, yəni Xocalıda iş başlayanlar. Yox, neçə nəfərsiniz maaşlar? 28 nəfər. 28 nəfər sizin vəziyyətinizdədir. Bəli, bəli. Bəs Hələ bəlkə də çoxdur, çox qorxusundan dillənmir. Biz etmək istəyirik dövlətə aidiyyəti olan qurumlara çatdırmaq istəyirik, xahiş edib bu adama pul ödənilir, bu da bizə vermir də. Bizim pul ödənilsin. ümumi nə qədər pul verilməlidir fəhlələr? 110 min nə qədər? 110 min? Bəli. Biz gəldik, düşdük Bakıbatlığa müavininin qəbulunda. Yəni birimizi qəbul elədi. Həm köynədən gəlmişdi, işçilərdən, həm təzədən. O da dedi köməklik eləyəcək. Telefonda var idi, yəni ki 1 ay olar. Bir ay ərzində deyir Bir ay köməklik ərzində, bəli, göstərəcəm, amma bəli. göstərmir. Amma 100 mini vurdular onun şotuna. O da vermədi yenə. Yəni belə çıxır ki 100 min manat özü götürüb mənimsiniz. Bəli, bəli. Siz maaşlarınız ona Xeyr, görə də xeyr. verilmir. Verilmir. Amma sizin maaşlarınız vurulur. köçürülüb. Bəli. Bununla bağlı hara müraciət eləmək istəyirsiniz? Bununla bağlı hər yerə. Hara lazımdırsa ora. Aydındır. Çox sağ ol.